Ay, teşekkür ederim. Çok sağ olun. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz. Ümumiyyətlə burada oxunan nəğmələr və edilən söhbətlər bir dinləyici olaraq məndə o qənaəti aşıladı ki, doğrudan da bəlkə də əsl sənətkarın qocalığa gedən yolu, ucalığa gedən yoldur. Ümumiyyətlə belə bir qənaət var ki, əsl sənət heç vaxt öz oxuna meyilli deyil. Bəlkə də bu da bir sirr olsa gərək. Görürsən, bir anda dağ dərəsində təzadlar təzə bir təzad yaradır. Bəli. Uskunlar təzə bir, min illik təzadlar mənzərəsində təzadlar yeni bir təzad yaradır. Uskundan bir bulaq gəlir dərəyə. Uskun bir talanın sönən yazıdır. Uskun təbiətdə nəyinsə nəyə, təbiət dilində etirazıdır. Dediyim kimi, biz içimizdə nəyə etiraz eləyirsə, dərdənə mübarizə aparanda immunitet nə eləyir? İstiliyi qalxır, ağız burunlu olur. Torpağın da ağzı burunlu, bəli. Və çatmır, bəli. Və o çatmayanda, o gücü çatmayanda, torpağın gücü çatmayanda uçqunlar yaranır. İnsan bütövlükdə bunları həzm eləyə bilməyəndə onun beyni, yəni onun düşünən o mərkəz, yaxud da həzm eləyən o ürəkdən onu təhlil eləyən ürəyi, İkisi də dərdə müptələ olur. İnfarktlar və insultlar da buradan yaranır. Torpağın insultu ilə insanın insultu arasında Məmməd Araz belə bir keçi deyilir. Bu əsl poeziya budur. Bax, bu ona görə deyilir ki, Məmməd Araz təbiət şairi idi. Yaxud da Səhra xanım çox qəribə bir təzad yaradır. Məmməd Arazın bu kitab ortaya ərsiyə gələndə belə bir şey şahid olduq. Bunu hamı bilir, hamı da təsdiq edir. Məmməd Araz öz evlatları üçün heç kimin qapısını döyməyibdir, heç kimə zəng eləməyibdir. Amma bu kitab ərsiyə gələndə xatirələr, çoxlu xatirələr yazılıb orada. Və o xatirələrin içərisində yazanlar bildirdilər ki, Məmməd Araz məni işə düzəldi, Məmməd Araz məni filan redaksiyaya göndərdi. Yəni, Məmməd Araz başqaları üçün elədiyi o yaxşılığı heç vaxt dilinə gətirmədiyi üçün biz bilməmişik onları. Bax, ona görə onun bir yaxşılıq şeiri var. Deyir ki, yaxşılıq neçə min ilməli hana, nəsildən nəsilə keçən varımız. Fəqət yaxşılığı başa qaxana kişi deməyibdir babalarımız. Olma təmənnalı yaxşılıq acı, o zəhər qatılmış çörək kimidir ya da bir kasıbın, bir na əlacın künüsü satdığı inək kimidir. Ya hellən zəparar, ya gürşat vurar, ya da döşü yanar, südü quruyar. Çünki halallığı verilməyib. Nə qədər halallıq versə belə, ürəyində o bir ehtiyacın əvəzində, belə deyim, sövkəndiyi çörək ağacını satıbdır. Bax, yaxşılıq, minnətli yaxşılıq budur. Məmməd Araz o yaxşılıqların birini dilinə gətirib. Amma nə yaxşı ki, minnətdarlıq hissi insanların içində hələ də qalır və Məmməd Araz, bax, poeziyası boyu bunu insanlara ötürür ki, insan minnətdar olmağı bacarmalıdır, şükürlü olmağı bacarmalıdır. Torpağını, xalqını, millətini sevəndə özünün evladı kimi sevməlidir. Vətənini evi qədər sevməlidir. Vətən olmasa biz evimizi göydə tikə bilmərik ki. Yəni, vətən bizim böyük bir evimizdir. Torpaq gərək, əzəldən belədir çünki kainat. Cahan əbədidir ömür amanat, əldən ələ keçər vəfasız həyat, biz gəldi gedərik. Bəli, bax, o misranı da o, yəni, yaradçılığında Səməd Turğundan onu epiqraf kimi gətirə-gətirə, o da Səməd Turğun da onu çox sevdiyi şairlərdən biridir, Füzuli də, Bəxtiyar da, Məhəmməd Ali də, hər birinə əsr elədiyi şeirlər var. Hər kəsdən bir damla da. Ümumiyyətlə, biz az əvvəl də dedik və yenə də deyirik ki, hər şeydən öncə biz də təbiət şairi də deyirik, sevgi şairi də deyirik, dünya şairi də deyirik, amma vətənpərvər və vətəndaş şairidir. Onun vətənlə bağlı şeirlərindən gəlin, xırda-xırda misralar da olsa, ya da Salah Sona xanım, vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim, səndən, məndən, ötən zərbə digər şeirində deyilir, vətən, vətən sənə dəydi. Qılıncımız, qalxanımız bugün vətən desin. Və s. yəni bu şeirlərin doğrudan da ardı arası kəsilmədən böyük məhəbbətlə, böyük şövqlə yazılıb. Mənə elə gəlir ki, ümumiyyətlə, bu şeirləri bir oxucu kimi nəzər salanda, bir oxuyanda insanda o, bəlkə də bir dəqiqənin içində böyük bir ordunu ayağa qaldıra biləcək qədər bir cəsarət sizin aşılıyır, inam sizin aşılıyır. Çox doğrudur, bəli, çox doğrudur. Çox vacib amildir elə bir amfayəsiyyədə. Bilirsiniz, bu dünyada çox sevgilər ötüb keçəndə, amma bir ilahiyə olan sevgi, torpağa, bir də anıya olan sevgi, əbədi sevgidir. Əlbəttə ki, Məmməd Araz, bəli, Məmməd Araz bunu, belə deyim, bu üç amili, bu üç kateqoriyanı öz poeziyasında o qədər
gözəl vəsf eləyib ki, mən sizə deyim ki, o özü ki vətəndaş şairi idi və o bir şeirində deyir ki, vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. İlk növbədə bu ölkənin vətəndaşı olmalısan ki, vətəndaşlığı da vətəndaşlığa içindən od alov ötürə biləsən. Əlbəttə Məmməd Araz deyir ki, vətən mənə oğul desə nə dərdim? Mamır olub qayasında bitərdim. Bu torpaqsız harda nə vaxt nə dərdim? Xəzanımdır, xəzanımdır, xəzanım. Dünənimi döşdən asan deyiləm. Dünənimə qəbir qazan deyiləm. Dünənimsiz kəlmə yazan deyiləm. Nə qədər ki öz əlimdir yazanım. Məmməd Araz, mən söhbətin əvvəlində də dedim, Məmməd Araz vətənin keçmişidir, bugünüdür və sabahıdır. Ona görə deyir ki, dünənimi, dünənimsiz kəlmə yazan deyiləm. Və bir gözəl ifadə işlədir. Mamır olub qayasında bitərdim. Mənim çox qəlbə bir şəkərim var, Səhərə xanım. Mənə tutalım, əlimə bir qələm versələr, bir fırça versələr ki, hər şairi, sevdiyin şairləri təsvir elə. Mən, məsələn, belə deyim, Nizamini böyük bir heykəl kimi, Füzulini bir şam kimi, məsələn, Hüseyin Cavidi məqbərə kimi, müşfiqi bir çinar ağacı kimi təsvir eləyərdim. Amma Məmməd Arazı ləqəbi Araz olmasına baxmayaraq, mən Məmməd Arazı sıralanan Qafqaz dağları, sıralanan Azərbaycan dağları, bax bu səhkidə təsəvvür eləyirəm. Yəni, iradəsi ilə, inamı ilə, həyata olan münasibəti ilə, vətənə olan sevgisi ilə, aşıladığı vətəndaşlıq keyfiyyətləri ilə, o səfərbərlik himni bizə oxudan şeirləri ilə bir yerdə əlbəttə ki, o qaya sıralamasına bənzir. Və baxın, və 60-cı illərin axırı, 70-ci illərin əvvəli, Eydər Əliyevin hakimiyyətə gəldiyi illər, ədəbi istimaiyyətə, ədəbi mühitə ötürdüyü ideyalar, siz cənub mövzusunda yazmalısınız, siz insanların ruhunun, milli ruhunun, milli düşüncəsinin qorunub saxlanmasında böyük rol oynamalısınız. Məmməd Araz sifarişsiz yazır bunları və arxaindir, bilir ki, o ulu öndər, o böyük insan bunu qoruyacaq. Məmməd Araz əgər bu yazıları 30-cu illərin şairi olsaydı, yazsaydı, Məmməd Araz həmin günü o da Sibirə gedənlərdən, o repressiya qurbanlarından biri olardı. Azərbaycan xalqının həyatında Məmməd Arazın yaradıcılığının nə qədər böyük əhəmiyyəti var. Həqiqətən belədir. Son bir neçə ay mən çox fikirləşirdim ki, bizim bu ziyalıların, bizim bu mədəniyyət xadimlərinin, elm xadimlərinin hörmətini cəmiyyətdə qaldırmaq lazımdır. Çünki xalq həmişə öz ziyalıları ilə tanınır, öz mədəniyyəti ilə tanınır, öz elmi ilə tanınır. Şübhəsiz ki, sərkərdələrin də böyük rolu var, xalqın tarixində, siyasətçilərin də böyük rolu var. Ancaq xalq həmişə mədəniyyəti ilə, elmi ilə tanınır və keçmiş tariximizdə bunu sübut edir, bu gün də sübut edir. Buna heç kəsin də şübhəsi yoxdur. Buna görə də son illər bizim bu mədəniyyətimizə diqqət azalıb, qayğı azalıb, elmimizə diqqət elmi azalıb, qayğı azalıbdır. Siz məsələn bu günləri, bu axşam nə qədər belə böyük bir mənəviyyət bizim üçün bir gecəsi oldu, axşam oldu. İndi nə qədər çıxıb haradasa, nə danışasan, haradasa əylənmək istəyəsən, haradasa belə ürəyini açmaq istəyəsən, bu cürə sən bu zövq ala bilməzsən, hansını ki bu günləri biz aldıq. Bu qədər mənəviyyəti dərindən dərk edə bilməzsən, hansını ki biz bu günləri gördük. Niyə gördük? Çünki mədəniyyətimizin, ədəbiyyatımızın böyük nümunələri gəldi, səsləndi, canlandı. Bizim gözümüzün önündə gəldi və biz bir daha özümüz özümüzü qiymətləndiririk, özümüz özümüzü tanıyırıq.